Razibey, əkrativ qərargahın növbəti brifinqinin vaxtı bəlli deyil, amma müəyyən söz-söhbətlər gəzir. Rəsmi söz-söhbətlərdən söhbət gedir ki, maskalarla bağlı qərar verilə bilər, toyuların keçirilməsi ilə bağlı müəyyən qaydalar hazırlanır. Hansı qərarların veriləcəyini gözləyirsiniz? Mən düşünürəm ki, vətəndaşlarımızın da narahat olduğu məsələ açıq havada maska qadağasının qaldırılmasıdır. Düşünürəm ki, demək operativ qərarda açıq havada maska qadağasını aradan qaldıracaq. Çünki doğrudan da isti havada maska ilə gəzmək olmaz. Bu mümkün deyil və mütləq şəkildə düşünürəm ki, bunu da demək protokol qaydaları qaldırılmalıdır. Bundan əlavə olaraq demək ki, hal-hazırda iqtisadiyyatın bağlı sahələri var bu bağlı sahələr həm idman, ə, demək böyüşlüb muzallarının, məcəllərin açılmasıdır, kütləvi tədbirlərin keçirilməsidir və toy məclisləridir. Ə, demək iqtisadiyyatın bütün o bağlı sahələrinin bir çoxunun açılmasını gözləyirəm. Çünki Azərbaycanda artıq 1 milyondan çox insan peyvənd olunub və deyək ki, artıq o xəstələndənlərin də sayı azalıb. İndi də isti havadır. Azərbaycanın iqtisadiyyatının hərəkətverici qüvvəsi də toylardır və belə havada təbii ki, toylara dəstəy göstərilməlidir. Bizim şadlıq saqaylarımız var, maşallah, hər birinin 2-3 hektar ərazisi var. Bu 2-3 hektar ərazidə açıq havada da e, mütləq şəkildə demək bəlkə də 300-400 nəfər də insanı 2-3 metr bir-birindən kənara qoturdurmaqla toylar təşkil etmək olar. Və düşünmürəm ki, bu gün e, demək açıq havada da insanların yoluxvarıskı daha böyükdür. Mənə belə gəlir ki, 100%-dən yuxarı insanların da toy məclislərini təşkil etməsinə icazə verilməlidir. Məsələ burada yalnız insanların toy ehtiyaclarını ödəməkdən getmir, söhbət həm də Azərbaycanın iqtisadiyatından gedir. Bax, mən sizə bir misal çəkib, Al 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 Almaniya dövlətinin hərəkət iqtisadiyatına hərəkət verici qüvvəsi onun texnologiyalarıdır, maşin istehsalıdır. Yaponiya avtı cihaz istehsalıdır, avtomobil istehsalıdır, texnologiyaların istehsalıdır. Bir çox ölkələrdə Rusiyanın hərəkət verici qüvvələrindən biri onun tərbi texnologiyalarıdır. Azərbaycanın nə isə hərəkət verici qüvvəsi iqtisadiyyatının, insanları işlərlə təmin edən məsələlərdən biri də toylardır. Azərbaycanın zavodu avtomobil istehsalı fabriki toylardır. Bir toyun şarlı evlərində yüzlərlə insan işləyir. Bunun laqəzəlik saranlığı, bərbərxanalar, meyvə salonları, e, demək su istehsalı, yemək istehsalı, e, bəzəklər, dekorasiyalar, çalğı alətləri, musiqiçilər, müğənnilər. Yəni bir toyla demək olar ki, Azərbaycan toylarının dayandırılması ilə 200-300 minlərdən çox iş yeri yaradı. Və bu baxımdan mən düşünürəm ki, toyların açılması həm də iqtisadiyyatın dirçəldilməsi, stimullaşdırılması anlamına gəlir. Ümid eliyirəm ki, bununla bağlı qərar verər. Bir də ki, insandan 1 milyondan çox insan marcsın oldu. Bu 1 milyondan artıq insan marcsın olduğuna görə bunlar üçün qapalı, bağlı yerlərdə, müxtəlif demək olar ki, qadağalar olan yerlərdə düzəşlər də tətbiq olunmalıdır ki, insanların da pillədən dolmaması üçün bir siçiy molu yaransın. Məcburi siyasi yoxsa mən düşünürəm ki, bununla bağlı müəyyən bir gündəlləşdirici qərarlar verilə bilər.